Siz bir gün sizde, bir gün bizde siz. Biz ise gelmişik sonuncu iştirakçımızın evine. Biz gedirik bazarlığa. Gedir. Vaxt getdi və sən başlaya bilərsən. Düzülüş qaydasını deyim ki, hər bir iştirakçılar da düzdür. Ama məndə isə düz deyil. Onu deyim ki, bu qabda məni qane etmir. Qaşıqdan hiss elədim, onun yaxşı qovulmadığını. Bir gün sizdə, bir gün bizdə. Bugün saat 14-də, Xəzərdə.